Real televiziyasının son məlumatlarla Moskvadan xəbər verir. Hər vaxtınız xeyir olsun. Rusiya ordusu Kursk vilayətində geniş miqyaslı əks hücum əməliyyatına başlayıb və artıq Ukrayna silahlı qüvvələrini Qardiyevka kəndindən çıxarıb. Maş telekanalının məlumatına görə Qardiyevka kəndinin nəzarətə götürülməsi cəmi 1 saat yarım vaxt çəkib. Məlumata qeyd olunur ki, ümumilikdə 24 saat ərzində 10 kilometrdən çox ərazi azad edilib. Bildirilir ki, əməliyyatı 155-ci dəniz piyada alayı həyata keçirib. Bundan başqa, Kursk vilayətinin daha 3 kəndində və Naçayev qəsəbəsindən Ukrayna silahlı qüvvələrinin sıxışdırılıb çıxarılması davam etdirilir və qeyd olunur ki, hazırda hərbi əməliyyatlar davam edir. Rusiya Müdafiə Nazirliyi məlumatı nə təsdiq, nə də inkar edib. Kursk vilayətinin azad edilməsi ilə bağlı Kreml mətbuat xidmətinin rəhbəri Dmitri Peskov da açıqlama verdi. Peskovun sözlərinə görə Rusiya ərazilərinin Ukrayna ordusundan təmizlənməsi üzrə Rusiya ordusunun planı var və bu plan ictimaiyyət üçün deyil. Rusiya Müdafiə Nazirliyi isə Kursk vilayətində gedən döyüşlərdə son sutka ərzində Ukrayna ordusunun 380 hərbiçisini və 15 hərbi texnikasını itirdiyini də qeyd etdi və nəzərinizə çatdırım ki, Rusiya Müdafiə Nazirliyinin bugünkü məlumatına əsasən tək Donetsk istiqamətində son sutka ərzində Rusiya ordusu 3 kəndi də nəzarətə götürüb. Bu sahədə çatdırmaq istədiklərim bu qədər. Real televiziyasında xəbərlərin növbəti buraxılışında Rusiya-Ukrayna münaqişəsi, Kursk'un azad edilməsi və ümumilikdə müharibə barədə daha ətraflı məlumat verəcəyik. Bu səbəbdən kanalı izləməkdə davam edin.